Kanala abone olmağı və bildirişlər açmağı unutma. Qəbul elədim axı. Hə. Xiyar, hara baxsan, bura bax. Hə, deyə yandırdım. Ay, gözdə attım bilmədim dedirdi. Dayan, atmaq imiş o sən demə. Mən də deyirəm, balaca xət var orada. Nədir görəsən, o basım yoxlayım görə. Girdimisin? Hə, şükür hə, süphan Allah hə. Alacağım adı oradan tatlı unutları. Hala onlar işlemir, hala bu pregame'dir. İndi bu unutlar itəcək. Ha, hamısı. Ay bilə, mən də həvəsindən yığıram ey. Mən də həvəsindən süpürürəm ki, bilə, hamıdan çox yığım. Gələn oyun dağıdacağım da hamını. Hardan başlayırım? Haran yirik. Haran istisi özümü seçirik. Biz Forgotten Temple'a gedək. Gedək deyik. Çünkü bu Bandit Bey'də çox var loot. Ama oraya gidecek. Gidek de işine gidek. Ben aslında Trident falı istedim ona. Orada bir tane sandığı var Cemil. Adam işte oynayıp bilir. Meta komanda var. 4 komanda değil ha. Davay. Topu neden vururam? Ne ama yoktu. Ama yoktu. Yoktu. Gel. Gelin de. Hara. Ne hara? Gel buradan. Buraya bak. Oraya niye ki? Düşüb loot yığmalıyıq çünki, nəfəsimizi tutun tullananda. Nəfəsimi tut tullananda. Hardan tullananda, hə? Hardan istəyirsən oradan tullananda. Dayan. Nəfəsini ilə tutursan. Dayan, indi loot yığmalıyıq, hə? İş o da. Hə. Sən götürən... Şağıl zarfatında bak. İş məhdim gözdə. Hə, bir şey tapanmadım, bir volta falan. Aha, qazma. Allah, qaçın da bir... Hamısını mən götürürəm. İnsan, necə? Tak, gözü et, top gülləsi tapdı, havası yox, top. Top. Ala top da itə tök de məndə. Bu şeydə kubuklar var, belə şeylər var. Adı nədir? Kubik də deyil, nə idi? Ala kim atır? Türk var mı? Var. Ha, var. Nə danışır? Var, bilet. Hardan danışırsan? Bilmirəm. Ha, var bilet, var bilet, var. Mən çox şey tapdım, amıq. Çox şey yığdım. Biz gerek gəmiyle promo gedərdik. Onlar gedək də gəmiyə. Bilsən nə qədər güllə yığmışam? Şarik. Nə mən 35 dənə. Şarik hər yanda var. Hər gəmidə ən azı 200-300 dənə şarik olur həmişə. Belə nəpsilədim Allah. Ala, deyim də sizə ağır daşlarımız var. Balaca başlar nə dala. Başlarını. Dayan ala, şey qaldırdıq, hara gedirik? Şey o buradır ya. Küyünü basıram gəlmir axı. Basılı saxla. Tut saxla. Dayan, düz geri. At şalvi dövdürdür. Biraz sağa götür. Davay, davay yapardım. İşarə qoymuşam ora getməliyik. Hansı işarə? Nə rəqdədir? Sarı. Ala nağardın, ala ha. A orada adam var, o şey var, fişəng atdılar ha. Harda amıq, görmürəm axı. Göydə ben o şeyi görmürsən. Hə, ala yox şey bu nədir gəminin kağızları nədir ağrəkdə? Yelkənlə qoymur. Bura belə bas, saxla. Saxladım bura, saxladım. Biraz davay, gəl getdik uta. Getdik. Bildim, ey prosta bu. Adam! Adı çoxdular. Öləcəm. Allah rəhmət eləsin, qayıt gəmiyə tez. Ay, heç nələr yoxdur yetimlərin. Ay, bula, bozuka çıxartdıq ya. Heç nələr yoxdur. Bozuk özdü ya. Amı, bu boyda tabanını görməmişəm mən ömrümdə. Aa! Ha, çıx gəl, haş vur, canını doldur. Haşlıq heç nəyim yoxdur. Birdən-birə elə riskli hərəkətlər eləməliyik. Yana, niyə hər yer qırmızı oldu? Gəmimizi batırılmış, gəmin altına zərinə baxın, bəlkə şey açıblar. Kim vurur bizim gəmini? Alandayıq, çıxın, gedin. Mən gəmiyə qayıdırım. Hamı gəmiyə qayıd. Hamı gəmiyə qayıdın. Gəmiyə qayıdın, mən suyu boşaldıram. Öləcəyik. Hələt, ablə, nə baş verir? Ala, taxta götür. Tik oranı, düzəld. Dişim, mən suyu boşaldıram orada. Hə, heç nə, davay. Əlasan. Hə?
Ha, şey yap. Neyle tikir sağlıkla? Ay bile deştiler. Siz təmir eləyin, mən orada partladıram adamları. Elə deyil. Adam yoxdu. Alandayıq, alanda. Ha? Red zone-da. Qırmızı yerdə, qırmızı. Hardan nətər çıxırıq? Red zone. Onu at, gəl buraya, gəl bunu at, gəl bunu at. E-yə basın, E-yə basın. Öldü yamı. Oyun elə indi başlamışdı. Ha? Davay sür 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 dedirir. Mən şey təmir edirik. Bir də ki bu yelkənləri şeydir, adı nədir? Küləyə görə düzəltməliyik. Elə eləyim ki küləyə vursun. Ay tiksənə mi amıq? Ay öldük. Ay alasın davay. Davay bilə nə oldu ya? Alan zat da varmış bu nədir ya? Ay sənin ananı. Türk öldürür ya bizi. Ne Türk amur? Bu ya Türk sürür de, imkan verir mi? Türk sürür o bir yak çık ya. Düz sürür. Öldürün ha yok da düz sürür. Hep... Aaa! Xerde böyüymüş amur. Ben ne dedim? Dedi Türk var mı dedi var ama bize cevap vermedi Besman. Allah belki keçir ve çeşitmir el haberi yok. Belki bizi Türk saymır. Çıxdı! Aaa! Çıxdı getdi. Xiyara bax ya. Ümidi yoxdur, ümidi yoxdur duymaqdan deməli. Ha, vso deyidir, sənlikdir, sən sür. Biz 3 nəfər qaldıq. Ayıb yox. Çatdıracağıq bilə, hamını dağıdacağıq. Mən tikirəm, babaş sorur, əmir. Ay, dayıcılam, təmiz pux qoyub. Dənə qoyduqları mahnıya bax, heç be, yəni. Niyə, heç də deyil, ya. Sən oynamısan, Black Flag. Assassin's Creed. Atla. Oradaki mahalara oxşur. O deyir, gəmi var, gəmi var. Partladırıq gözlə, babaş, sənlik aşağı, ben gedirəm. Ha, yaxşı, aşağı mənliydi, aşağı mənliydi, tez ol. Hansı tərəfimizdədir? Ha, görürəm. Vur, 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 vur bunu. Vur. Öləcəyəm amma. Sən niyə suya vurdun? Mən biraz yuxarıdan götürdüm də. Azca qalı, baba, deyir, çatdırırsan bizi. Hə, mən avtoşam da. Gəmidə iki təkər qaldıran yeganə insan ola bilərəm. Təkər, təkər olmayan gəmidə. Hə də. Abi gəlir bizə qoyacaq ha bu ehtiyatlı olmayan. Hə, pox yer, apar onun yanına vabşi. Özün istədin ha. Bəli, biz şey üçün gəlmişik, aksiyon üçün gəlmişik. Aa, dördüncü gəldi bizə, dördüncü gəldi, qabaqçı. Qabaqçı. Aa, qabaqçı nə yaxşı gəldin, hə, yardım elə amıq. Uydu da nətər patladı da. Qoydum ha, birini qoydum. İkincisini qoydum. O balaca toplar inarsa heç nə yaramır. Abi prosto, naharım gəminin qabağıdır. Ver, ver, headshot. Vur, vur, vur. Headshot. Nəzansın. Davay, biraz da, biraz da. Düz yer, ala, ələdi yazıldı. Kimisi öldürdü. Oğlum, niyə bıraktın düməni? Aaa, ay bile öldüm. Aa, bak şu gemiyi, gemiye şartı çekmediyiz. Ay, səni amıq. Bence niye bıraktı lan bunu? İçeride var, içeride biri çıkardı bizim propkanı. Öldüm ben. Aa, 6 saniye kalıp ölmüşüm. Öldüm amk öldüm. Allah üçümüz de ölmüş, yine ne pis öldü. Aa, gəminin size giripmişler, iyi. Bir zaltı ne deyirəm ben, elime niye söylüyorum ben? Ben tıpan gördüm, çıkardım, onu takırdım. Şen sen, sen burada ne mevcut? Ne deyir ha bu? Ay bile, ay bile, ay bile. Aa, kim ben salaptı? Davay, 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 davay! Bunlar çoktular! Girdim, güllelerini yıldım. Gəmimiz batır dedik, güllelerini yıldım. Öldü biz, öldü. Öldü? Hala. Çıx, çıx, çıx oyunu. Dəqiq. Gör. Baş, bir şey soruşam. Buyur, ürün. Səncə, nəsə yemirsən? Heyvan kimi. Çay içirsən indi. Mən hər zaman hədi qoşul dana amı x**im sənin çay. İstidir Fırat yandıra. Soysun sonra su. Ay kesin de bir şey bak adı neydi. Ara getdi bu yanda. Videosuna baxır amı babaş amı. Ha bak baksan babaş yemek tıxır. Oy. Gəlinin adını babaş koyaq məncə də. Babaşa mindiz. Yox, minəmirəm. Babaşı sür.
Babaşa girin, babaşa girin. Babaşı deştiler, babaşı deştiler. Nasıl olsa koş. Deşiğini bağla. Deşiğini tik babaşın. Go verin. 1-6'ya point blank kız skinlerini yükleyip oynamak. Ooo, kayf. Ah o Foxy ah. Dergileştirme istemiyorum. Ah o Foxy ah. Ah Foxy. Ah Foxy ah. İstemiyorsanız da sağ elim tərpənri. Sen sağ elin həmişə ya tərpənri istərdin. Elə danışdın ki, mənimki də tərpənmək istəyir. Yani, o dərəcə bir şey. Məncə bir-birinizə kömək eləyə bilərsiniz bu məsələdə. Ya bu ilə idi. Azərbaycan, Azərbaycan. Azərbaycanlı Nədir başa düşmədi? Nədir? Başa düşmədi. Söyledi bizi. Ola bilər. Mümkündür, ehtimal var. Ya, dəqiq bilmirəm, eşitmədim amma ehtimalı var. Tak, yani alan hansılar? Ay bil, alanın qırağındaydı, alan demiş. Yani o şeyin qırağında. Keçən dəfə kişmə eləmiyə. O alanla başımıza da şeylər ha. O alan çox da vurmur. Yani Allah gəmi deşik deşik oldu. Sən gəldin qırdın hə şey. Nəyi amma heç nə qırmadım mən. Qutunu sən gəlib götürdün hə. Qabağından hə. Qandasan. Sən nasıl dayaşın? Mən gəmini götürüb gedirəm. O buradır ya. Partlatma, partlat. Gəl Diyanı. Mən burada saxlayacağam. Nə partlatma hə? Nə partlatma hə? Vur hə? Vur onu, vur. Vurun onu. Vurun onu. Öldürün onu. Uşaqlar adamlara vurmağa çalışın. İmin adamlara. Adam görmürəm axı. Biri getdi. Gəl topu bunu çıxart da. Bu axşam gəmini partlatma deşməyə çalışıram. Qoy şey eləməsinlər. Üzə bilməsinlər. Dolsun bilet. Su hamısı ölsün. Ben vuramıram burda. Ooo headshot. Ben de vuramıram. Gemini öyle fırlamışsınız ki vuramıram. Gemini biraz fırlayın. Belki gidelim şey eləyək, taran eləyək. Gidelim yüzümüzü çırpaq. Eləyirik de biz eləyirik. Siz orada vurun onu. Vurun. Vur ama gemi qırağa getdi. Bari gömrəm axmın eşyası. Vur gəmini... vur vur. Battı bura battı bir şey. Ha? Lootlarını yığın gəlin. Lootlarını yığın gəlin. Ay, vso dayı, vso baba, şəsəbləşmə, vso. Deməli, bu şeydən bir dənə top yüksəltməsi gətirdim. Davay, əlasan, top yüksəltməsi dediyin, uhuhuh, noğarmısan, hə? Kart sürətli doldururum. Aa, məndə Canon upgrade var imiş, məndə də var. Canon upgrade, bas... steering wheel upgrade. Sağ klika bas, gəmidə olanda. Hə? Uy bülə qızıl oldu. Sən öl bu mənimdir. Vəsə bülə. Necə edirsiniz? Necə edirsiniz? Amıx yığırıq. Tabı vur bir dənə. Tabı. Probelə vur, probelə vur, probelə vur. Space bar, space bar. Amıx divara çırptın. Hansı mən sürmürəm. Hansı amıx sürürdü onu? Uşaqlar gəlin belə eləyə. Gəlin razılaşaq. Güllələri mən atıram. Çox ləzzət elədi mənə. Yox, onsuz da hamı edir onu. Hamı, hamı. Hamı dirəşir sıralı. Aba bu mənimdir, bu qızılı mənimdir, bu mən eləmişəm. Hə də gəlmə baxın, o kim nə bilir. Hə də mırtlaşıram, da mırtlaşıram, də. Yox, yox, sən mırtlaşmırsan. Biləm sən. Özünə balıq tapdın, balıq tapdın. Ala, ala, musulkan, musulkan şey edir. Musulkan, belə üstündə də otura bilərsən, bir də can doldurur. Mən çıxıram yuxarıdan baxmağa. Çıx bax, orada şey də, hə uzağa baxa bilirsən sən. Tumandı bilet. Hepsine görsen tuman, bir. Tuman. Tuman. Her yan tumandı. Tumandı bilet. Çok sef yerlere düştüm. Kaldır ne la şeyi. Bilet niye böyle pis pis sesler geldi? Nesel pox baş verir. Burada bir tane şey var, o 8 ayaklı neydi? Alo. Kraken. Ne Kraken ondan Kraken. Var. Kraken. Sen zaten sevdirey gidiyor buradan. Sevdirey buradan. Gəmiyə kimdir qalan? Şey olarak var. Ay koy bir Türk. Dizayn olarak var. Ya bəzək için koyuyorlar. Heç eləmir. Haa. Yani sen de düşsəm heç eləməyəcək mənə. Yok. Heyf. Allah Allah. Heyf heyf. Gediyorum lan. Onunla da qırışmaq istəyirdi.
Çok kayıp ben... Harda istersen tullanırsan ölmürsen. Niye ölmürsen? Ben aslında right ölmürsen. Gemini gördüm, gemini gördüm. Ha tarafta. Uzakta ha gördüm, gördüm, gördüm. Getti on üstüne. Gedir on üstüne. Ya gözdürü ya lan üstüne. Diyan göre... Ala gitme biz kalalım. Gitme, gitme, gitme. Biraz sağa döndür. Ben yelkenleri biraz balazalaştırır ha. Vurdu. Uy bula ineden vurdular. Düz vurdular ha. Gelin aşağı düzeldin. Ben düzeltmeye gittim, siz vurun. Ay bile fırlandılar bize biz tarafa. Koy fırlansın. Hiç olmaz. Ben şey demeye gittim, sen zaten... Aa fırlan, fırlan düzeltmezsen gül atamıram yoksa. Kanka sen gemini sür, sen gemini bunu niye vurdun o? Bunun içinde ben, şey var idi. Ben düzeltirem, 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 ben düzeltirem. Uy be hayvan çıvırırlar, Allah hayvan çıvırırlar. En ağır su alabilirsin, en ağır su alabilirsin. En ağzını tutup vurdum. Birini öldürdüm Allah, birini öldürdüm o da beni öldürdü hıyar. Öyle değil. Gemi çıldıracaksa haber edin. Öyle değil biz. Gemide birini öldürdüm da. Ay bile babak yedir diye. Bizim gemimsin daha. 8 saniye, 7 saniye, gözlüğün 6. Bile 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 değdir senin elinden. Uttu ha. Uttu doğru bile. Ne ter ha? Ben uttu. Benim lan niye? Ben uttu. Niye gör uttuk ki? Çünkü ben yaxşı oğlum. Aha ne baş verdi. Zarfasız ya en çok şeydi. İki tane ödül verildi. Bir dedir de bir mene. Tamam yaşa. Aa ben tamam. Tezecoy mende şey var. Mende de şey verdi.